Elman Qubası bugün gözəl Cəbrayılımızda ilk toydu. Qürurlu anlardı. Bu anları bizə yaşadan şəhidlərimizin qarşısında, ruhları qarşısında baş əyirəm, məkanları cənnət olsun deyirəm. Allah qazilərimizi qorusun, Allah dövlətimizi qorusun, Ali Baş Komandanımızı qorusun ki, Cəbrayıl cəmaatına da belə gözəl şərait yaradılıbdır burada. Həmişə bura toylara gələk. Həmişə arz edirdik ki, Allah bizə imkan ver, toylarımızı, şənliklərimizi Qarabağda, doğma yurtlarımızda qeyd edelim. Var mənim. Çox şad oldum böyük səninlə görüşməyimə. Biz tanıyırsan mən? 93'te mən Şakirin batalyonunda vuruşurdum. Şakir mənim rəhmətli. Silik batalyonunda. Sənin xətrini çox istəyirik. Həmişə də sənin bu proqramlara biz baxırıq təmada olaraq. İlk bura gələndən sən bu cəmaatın görürəm ki, qabağına düşürsən, müəyyən çəkilişlər edirsən. Bu 30 ildə yeni Cəbrayılın ilk toyun Allah bizə nəsib elədi, biz gəldik. Mən bayaq da qeyd elədim, bu tək bunların deyil, bütün Cəbrayılların toyudur. Həqiqətən elədir. O tam Cəbrayılların toyudur. Allah canını sağ eləsin, Allah mübarək eləsin. Həmişə toya gələk, sənin də burada gələk ağırlıya, sənin də axtaraq. Müəllim, çox sağ ol. Allah səndən razı olsun. Bir daha Allah xeyirli eləsin. Amin. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Ali Baş Komandan sağ olsun. Onların sahəsində bugün biz bu Cəbrayılda ilk toy elədik. Bu toy davamlı olsun. Allah bütün subaylara toy qismət eləsin. Amin. Var ol. Mən həmişə demişəm. Sənin də canını sağ eləsin. Mən həmişə demişəm, bir daha da təkrar edirəm ki, bu gözəl Cəbrayıl gənclərimizə və bu nəvə nəticələrimizin gələcək yaşadığı bir yurtdur. Bu torpağın hər qarşı qanla sularılır. Bəli. Və şəhidlərimizi dönə-dönə xatırlayırıq, qazilərimizi xatırlayırıq. Cənab Ali Baş Komandana da minnətdarlıq edirik. Bu sevinci bizə yaşatdı. Var ol, Allah səndən razı olsun. Qardaş, sən də öyle sözlər edir, də qızım. Bugün mənim oğlu Ramil evladının toyudur Cəbrayıl şəhərində. Bugünkü günü bizə bəxş edən şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı versin, ordumuzu qorusun, Ali Baş Komandanımızı qorusun. Biz onların sayəsində biz Cəbrayılda şənlik edirik, toy edirik. Allah mübarək eləsin. Allah mübarək eləsin, davamlı olsun. İnşallah olacaqdır. Allah. Bax, görürsünüz. Bəli, ilk dəfə deməli, bax, toy şənliklərimizdə bu müqəddəs bayraqların önündə keçir. Binalarımızda görürsünüz, hamı maraqlıdır. Oradan da sevinçli anlar yaşayırıq. Sevinçli anlar yaşayırıq. Mən indi yaxınlaşacağım bizim Cəbrayıllarımıza. Salam. Hamımızın gözü aydın olsun. 32 ildən sonra Cəbrayılda toy şənliyi. Sırası keçdim o tərəfə. Oralara çəkdim. Vaqif müəllim birini evini çəkdik. Deyirəm ki, Allah şükürlər olsun ki, bu yurda 32 ildən sonra arzulayırdı ki, sırası Cəbrayılda toy olsun. O toya şəhidlik edir. Bir ağsaqqal kimi, bir Cəbrayılımızın tanınmış ziyalısı kimi nə deyə bilərsən? Onu deyə bilərəm ki, çox sevindim ki, biz 30 Sıra düzdür istəyirəm, bu tək bu ailənin deyil, bütün Cəbrayılların toyu. Mən arzulayıram ki, bütün Cəbrayıllara, burada yaşayanların hamısına elə burada toy olsun. İnşallah. Bax, burada toy olsun. İnşallah. Biz də ona şahidçilik eləyək. Mən Allah'tan onlara nə arzulayıram? Xoşbəxtlik, can sağlığı. Sağ ol, Sıra. Gələn il bu vədə burada bir çəkilişdə iştirak edib, onların yanında bir övlad verir. Çox gözəl arzudur. Allah xoşbəxt olsun. Cəbrayılımızın çox belə deyək, görkəmli ziyalılarından biri. Yəqin ki, Vaqif müəllimi tanıtmağa ehtiyac yoxdur. Ağsaqqalımızdır. Vaqif müəllim, düzdür, çətindir danışmaq. Amma sizin də ürək sözlərinizi eşitmək xoş olar. Düzdür, çox şərəfli gündür. Arzularımızın həyata keçdiyi günlərdir, yavaş-yavaş bunlara nail olduq. İki gəncə nə deyə bilərik? Xoşbəxtlik arzulayırıq ki, həyatda ən belə xoşbəxt günlərini yaşasınlar, bir-birini yaxşı sevsinlər.
axıra qədər, həyatlarının axırına qədər bir yerdə olsunlar. Bak müəllim, deyirəm ki, bu rəhmətli Ali Mustafa'nın bir sözü var. Deyir, dəli bir ağlamaq keçir gönlümdə. Nə mənada deyirəm, yəni ömrümüz boyu bu gün arzulamışıq da. Mən bayaq da dedim, Sıraş müəllimdə deyirəm. Deməli, o yurt yerlərin ki, bayaq çəkilişin əvvəlində göstərmişəm ki, arzu edirdik ki, bu torpaqlarda toylar olsun. Və Sıraş müəllim demişkən, Allah qoysa Cəbrayıl şəhərinin özündə belə məclislərimiz çox olacaq. Bax, bugünkü gün üçün biz şəhidlərimizə borçluyuz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Allah prezidentimizə dəyməsin, ordumuza dəyməsin. Əlbəttə, bunu görmək 30 ildən sonra elə bir hissdir, xoşbəxtlikdir. Mən yenə arzu edirəm ki, Allah onları qoşa gəlsin, xoşbəxt olsunlar, yarayanlardan olsunlar, oğullu qızlı olsunlar. Sıraş, deməli bu evlər ki gördü, deməli bizim yaşımız çoxdur da bakımlarım. Bu torpaq bu gənclərimizə, balalarımıza, nəvələrimizə, nəticələrimizə ərmağandır. O çəkilişin əvvəlində də o yurt yerlərinin çəkdiyini göstərdim ki, hamı görsün. Cəbrayılımız Qarabağda sayılan, seçilən rayonlardan biridir. Allah sizin balalarınıza da, nəvələrinizə də toy qismət eləsin. İcazə verin. Bir yazı var, onu qırmızı var. Hə. Qırmızı yazı var, deyir orada maşında var. Tək qızıdır. Onu da mən aldım. Evin maşında var. Tək qızıdır, onu da mən aldım. Yaxınlaşın ki. İcazə verin, maşınımızı da çəkək. Ramin, yaxınlaş. Görürsünüz, burada yazılır, evin tək qızıdır, onu da mən aldım. Allah bərimizə dəyəcək. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Yaxınlaşaq. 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 Bax. Bax bu bayraqları görürsünüz də. Sağdan, soldan. 32 ildən sonra Cəbrayılda belə bir mənzərəni şahidi oluruq. Allah bütün Cəbrayılların gözü aydın olsun. Aydın. Mən elə bilirəm ki, bu tək Cəbrayıllar, tək bu ailənin deyil, bütün Cəbrayılların toyudur. Aydın, bayaqlar siz Vaqif müəllim dedi, keçdim o tərəfdən köhnə yurt yerlərimizi çəkdim. Deyirəm, həmişə arzuluyurduq ki, ay Allah, sən bizə qismət elə, gedək o torpaqlarda toy məclislərimizi keçirik. Bir Cəbrayılın tanınmış ziyarlısı kimi, ağsaqqallarından kimi xahiş edirəm, siz də ürəyi sözləriniz deyin. Buna bu həm beynəlxalq, həm də Azərbaycan üçün çox böyük siyasi bir əhəmiyyətə malikdir. Bundan gözəl gün yoxdur. Hamımızın arzuladığımız, Allah'a hər gün yalvardığımız, bundan xoşbaxt, gözəl günümüz yoxdur. Həm bura qayıdışımız, həm də bu böyük birinci Cəbrayılda toy olmağımın özü bir gözəllikdir. Allah xeyir versin, Allah Cəbrayılların toy işini elə davamiyyətli etsin. Amin, çox sağ olun, mübarək həkim. Bizim doktorumuz, gözəl ziyalımız, Allah xoşbəxt eləsin. Çələbimiz. Çox sağ olun. Bugün Cəbrayıl üçün doğrudan da çox, belə deyim, çox əlamətli bir gün. Cəbrayıl deyir, toy görmək, nə bilim, Allah Taala bizə buna qismət edibsə, deməli belə çox xoşbəxt olalım. Mübarək. Ali Mustafa'nın bir sözü var. Deyir, dəli bir ağlamaq keçir könlümdən. İnən inandığınızda doğrudan da indi hamıya baxıram, üzündən sevinçlər. Bu, bəli, adam özünü xoşbəxt. Zakir, sənin də burada sözləri işləyir. Allah xoşbəxt eləsin, yarayanlar olsunlar. Həmişə arzu edirik, Cəbrayılımızda belə toyulub satı günlər olsun. Sağ olun. Bizim ağsaqqallarımızdan biri, bizim çox hörmətli Məhəmmədə də söz verirəm. Buyur qardaş. Bir din adamı kimi, bir el ağsaqqalı kimi sənin də sözlərin var. Onu deyim ki, bu gün üçün, bu belə bir azad vaxt üçün, gözəl günlər üçün, canından qanından keçmiş şəhidlərimizi Allah rəhmət eləsin. Allah qəni Qazilərimiz Allah gəlir. şan sağlıq versin, tez sağ olsunlar. Şimdi hamımızın arzusuydu da bugün. Şükür Allah dövlətimizə, xalqımıza, millətimizə, prezidentimizə can sağlıq versin. Amin. Bərqərar olsun hökumətimiz, düşməni həmişə qalib görür, düşmənlər məhv olsun. Belə günlərimiz çox olsun. İnşallah olacaq. Belə günlərimiz çox olsun. Əsgər müəllim, ürək sözləri Allah eşlək. bütün Əsgər Cəbrayılları müəllimi də təqdim eləməyə ehtiyac yoxdur. Yəqin Süleymanlı kəndindəndir. Bizim çox görkəmli ziyarlılarımızdan biridir.
Buyur Əsgər müəllim, sənin nə ürək Allah sözlərin? bütün cavanlarımıza qismət eləsin. Bütün Azərbaycan cavanlarına qismət eləsin. Eyni zamanda Cəbrayıllar başda olmalı. Yəni Cəbrayıllar üçün bu çox bir xoş gündür. Bütün subaylarımıza qismət olsun. Toy qismət olsun. Pis günlərimiz arxada qalsın. Bu yöndən belə ancaq toylara gedək, toylara çıxarıq. Allah xoşbəxt eləsin hamısını. Ha, çox sağ olun, çox sağ olun. Çox sağ olun. Hamınızı təbrik edirəm. 32 ildən sonra, bayaq biraz bundan əvvəl keçdim, o tərəfi çəkdim. Yəni köhnə yurt yerlərim. Həmişə arzulayırdıq ki, Allah sən bizə qismət elə, gedək Cəbrayılımıza. Bugün tək bu ailənin yox, bütün Cəbrayılların sevinçli günüdür. İzləyicilərimiz olacaq Azərbaycandan, ondan sonra xaricdən. Nə deyərdiniz xalqımıza, cəmaatımıza? Allah mübarək eləsin. Belə şad günlər çox görək Cəbrayıl. Ayrı nə dərdir? Xeyirli olsun, uğurlu olsun, mübarək olsun. Sağ olun. Qardaş buyur. Biz də təbrik edirik. Təbrik edirəm. Allah sizin də balalarınıza, hamımızın balalarına, nəvələrimizə, nəticələrimizə hamısına qismət eləsin. İnşallah gözəl günlər yaşayacaq. Allah bizdən günüdən sağlığı versin. Allah dərdlərinə şəfa versin. Allah ordularımıza, vətəndaşımıza məsələn amin deyirəm. Çox sağ olun. Allah sizin də balalarınıza belə bir xoş gün qismət eləsin. Hamınıza təşəkkür edirəm. Bu cavanlarımıza da söz verək də. Əllərində görürsünüz, Türk bayraqları, Azərbaycan bayrağı, müqəddəs bayrağı tutublar. Nə deyə bilərsən? Allah xoşbəxt eləsin. Bütün cəmaata, Cəbrayıl cəmaata. Hər gün xoş sözlərlə Özün də qazısan? Yox. Allah qaziliyi Hələ ki qismət əskərə getməmişəm. İnşallah gedərsən. İnşallah. Bu torpaq sizə əmanətdir bala. Allah köməyiniz olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah canını sağ eləsin. Şəfa versin. Nə hisslər keçirdirsən bir cavan kimi? Çox sevinçlər keçirirəm. Xoşbəxt olsunlar. İnşallah sənin də İnşallah. toyu burada eləyərik. İnşallah. Toyunuzu Allah burada, canınızı sağ eləsin. toyunuzu burada eləyərik. Ha, bu da Cəbrayılımızdır. Cəmaatımızdır. Bu çox belə sevinçli günlərdir. Sevinçli günlərdir. Sevinçli günlərdir. Çəkilir. Çəkilir. Gözəl bir Cəbrayıl. Gözəl bir Cəbrayıl. Salam aleyküm, sabahı. Allah 32 ildən sonra Cəbrayılda toy şənliyi idi. Hamımızı təbrik edirik. Təbrik edirik. Danışılası çox söz var. Danışılası çox sözlərimiz var. İnşallah bu cür toyları Allah qismət eləsin. Hamımıza, balalarımıza, nəvələrimizə. Allah qismət eləsin. Demin Cəbra görün. Bu oğlum mənim qonşumdur. Salam aleyküm. Camal kişinin nəvəsidir. Təbrik edirik hamını. Gün o gün olsun sənin də. Sağ ol müəllim. Burada toyu eləyək. İnşallah. Nə sözüm var? Beş Ürək sözlərim var. Cavanlara xoşbəxtlik arzulayıram. Başqa heç nə. Siz xoşbəxt adamlarsınız ki, gəlib bu yurdu gördünüz. Allah sana da qismət Sağ ol eləsin. müəllim. Minnətdaram. Sağ ol, Allah razı olsun. Sağ ol, sağ ol. Salam aleyküm. Allah Cəbrayılımız üçün xeyirli qismət eləsin. Fazil,
hamı danışdı, sən də bir ürək sözlərini dedi ha. Kardeş Allah hayırlı olsun. Allah her ikisine uzun ömür, can sağlığı, hoşbəxtlik arzulayır. Hazır. Arzularımız tükənməzdir. Bax, o yurt yerlərin elə buradan bir dənə də göstərək o yurt yerlərin. Göstərək, baxın binaların arxasında. Bax, o dağılmış yurt yerləri. Bax, belə bir gözəl Cəbrayıl şəhəri salınır. Allah yenə deyirəm, mübarək eləsin. Bir daha hamını təbrik edirəm. Allah xalqımızı qorusun. Allah nə qədər danışsaq da azdır. Adam sevinçdən bilmir ki, neyiniz. Bir daha hamını təbrik edirəm. Arzu edək ki, bu balalar xoşbəxt olsunlar. Can sağlığı arzu edirəm. Gün olsun, gələn evlərində kötüsünüz. Bax, bu yurt, bu balaların, gələcək baxımların xoşbəxt bir Cəbrayılda yaşayacaqlar. Xoşbəxt bir Cəbrayılda yaşayacaqlar.